Hamiye salamlar. Deməli bu günləri paşet hazırlayacağız. Paşeti ekskluziv şeylə hazırlayacağız. Bizə reçet hazırlayacağız. Deməli mal ciyərindən hazırlayırlar. Biz onu toyuq ciyərindən hazırlayacağız. Bu resepti izleyin son elədir. Və onun mükəmməl bir dalını siz də görün necə mükəmməl dal olacaq. Özünüz də deyə bilərsiniz. Deməli başlayırıq ciyərlərimizi ayırmağa. Bir-bir bütün ciğerleri ayırırız. Toyuq ciğeriyle paştet çok süper alınır ha yani. Bunun tadına bakabilirsiniz özünüzde. Emin olabilirsiniz. Qad-qad mal ciğerinden tatlı olur. İndi başlayırıq. Deməli indi kökümüzü soyacağıq, təmizləyirik, sonra soğan. Bunları hamısını təmizləyirik, yuyacağıq və ardına baxın, ardını görəcəksiniz.
İndi ciğerlerimizi, hamsını tökürük bura. Ha, bunları töktük. İndi ədvalarını vururuq. Tuzunu, istiyatını. Ha, deməli indi yağını da tökək. Yağını da tökdük. Bunları yaxşıca qarışdırıq hamısını bir-birinə. Mahnıd ola bir gözəl mahnıd ya. Varasın. Bəh. Qoyru bunu pesimizə qoyub pişsin. Deməli bunu da içinə su tökək. Yumurtaları da qoyacaq bunun içinə. Pastel üçün bunları da qaynadacaq bu iki dənə yumurtanı. Deməli bu vəziyyətdə oldu, pişib. Bunu indi götürürük, qoyuruq soysun. Soysun ki, sonra ət maşından çəkə bilək. Şöp, bu indi qalır soymağa. Gözləyirik bu soysun, ət maşından bu çəkə bilək. Yumurtalarımız da hazır olub, yumurtalarımızı da qoymuşuq. Gözləyirik bu soysun. Deməli bu hazır. İndi bunu ikinci dəfə tezdən çəkirik. İki dəfə çəkmək lazımdır bunu. Mən yumurtanı da arada çəkmişik. Belə olun. Getdik. Deməli, bunu keçirmişik ət maşından, indi yığırıq strecin üstündən. Bunun üstündən, patnozun üstündən streç qoymuşuq. İndi bunun hamısını yığacaq strecin üstündən. Strecin bir hissəsini də bərasına getirik.
bırak ki bunu bırak. Rahat yayal bunu. İstəyici düşünün aparın ki rahat yaymağa rahat olsun. Baxın gördünüz rahat yayıldı. Çadır üstünden ve bunun kırağlarını düzeltelim. Şimdi bu yağdı. Yağımızı götürürük. Nazi bunun üstüne yayırıq. Deməli yağımızı çəkdik. İndi bunu götürürük bunun üstünə. Səliqəli formada bunu başlayırıq. Belə. Oldu rulet formasında da. Deməli indi bunu beləsinə kalbasa formasında bağlayırıq. Kalbasa formasında bunu bağlayırıq. Bəzən sıxırıq ki, bunun havası çıxsın. Və uclarını bunun döyürük. Və bunu bənəsinə qoyuruq xalocenika donsun. Özünü tutsun. Şöv. Yeni keçirik biz növbəti. Deməli dostlar, pastelimiz hazır oldu. Qoyduq onu soyucuya, dondu. Tam hazır şəkildə gəldi. Baxa bilərsiniz. Baxın. İndi bunun dadına baxırıq. Başlayaq bunun dadına baxmağa. Baxın arasına, falafel. Baxın yağına. Bu reçeptlə, bu super reçeptdir. Baxın.
nazik fal çöreğine, bunu indi yakırıq çöreğin üstüne. Baxın, bəh, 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 bəh. Görün necə, superdir. Baxın. Əla dostlar, əla, super, çox ləzzətli çıxır. Bunun dadına baxmağa hamınıza tövsiyə edirəm. Çox gözəldir və ucuz da başa gəlir. Sağ olun.